hələ görməmişdir belə bir vəhşət. Nə dünya, nə insan ta o günə dək. Yer göy al qırmızı rəngə boyandı. Bakı nalə çəkdi, zülmə dayandı. Qanlı yanvar günü ölümə oyandı. Neçə igid oldu, mərd qızın vətən. Sil göz yaşlarını. Азербайджан был врагу не отдали, но дорогой ценой. Корпусной могиле храбрых шахидов не зарастет тропа. Траур ярмарский горе народов, память о вас. Карамфиль юрдума матем гетирди.